Astara və Lirik dağlarının məhsulu olan təbii bal min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kilogram alana 1 kilogram hədiyyə. Çatdırılma pulsuzdur. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli Media Türk TV izləyiciləri, gündəm masada verilişinin bugün olan növbəti buraxılışı ilə sizin qarşınızdayıq. Studiyada Heydər İsmayılovdur. Hər zaman olduğu kimi regionda və dünyada baş verən ən gərgin prosesləri masa ətrafında müzakirə etməyə çalışacağıq. İlk saniyələrdən isə şübhəsiz ənənəvi müraciətimizi bilirsiniz. Mütləq sol tərəfdə bəyənmə, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsinin üzərinə toxunmağı unutmayın ki, ən son gedişatla bağlı daha geniş auditoriya Media Türk TV vasitəsilə məlumatlı ola bilsin. Ukrayna partizanları Rusiya prezidenti Vladimir Putini özündən çıxarmağı bacarıb. O son çıxışında qeyd edib ki, bu əməlləri törədənlər hər biri öz layiqli cəzalarını alacaq və mən hüquqi strukturlara, hüquq mühafizə orqanlarına bununla bağlı xüsusi tapşırıqlarımı vermişəm. Onların hər biri məhv ediləcəklər, vətənə xəyanət edənlərin isə cəzası bəllidir. Bu tonda təxminən Putin fikirlərini qeyd edib və bu səslənən ifadələr sanki ötən ildəki baş verən hadisələri də bir növ xatırladır. Söhbət nədən gedir? Yəqin ki, daimi tamaşaçılarımız da bu prosesləri yaxından izləyən şəxslər də hər biri bu fikirlərin yenidən səslənməsinin nələrləsə bağlantısını da aydın şəkildə duya bilirlər. Söhbət nədən gedir? Ötən ildə məhz Wagner qruplaşmasının rəhbəri Yevgeni Prigojin Rusiya rəhbərliyinə qarşı qiyam təşkil etmişdi. Artıq Moskvanın 200 kilometrliyinə yaxınlaşmışdı və Putin də Prigojinlə bağlı olduqca sərt tonda bəyanatlar səsləndirilmişdi. Sonda isə Prigojin cəzalandırılmışdı. Təyyarəsinin vurulması ilə bağlı məlumatlar Kreml tərəfindən təsdiq olunmuşdu. Yəni artıq növbəti demarş Kremlə qarşı müharibə elə ruslar tərəfindən edilir. Bunlar Ukraynalı olsa belə, yəni Ukrayna vətəndaşlığı daşıyan rus əsilli partizanlardır, könüllülər korpusudur. Yəni Rusiyanın daxilində bir vətəndaş müharibəsi başlayıb martın 12-sindən etibarən Belqrad və Kursk vilayətində Rusiya könüllüləri korpusu, Rusiya azadlıq regionu və Sibir batalyonu Belqrad və Kursk istiqamətində bir sıra əməliyyatlar həyata keçiriblər və bu əməliyyatların nəticəsində özəlliklə də Belqradda vəziyyət olduqca gərgindir. Yüzlərlə insan öz evlərindən didərgin düşüb, əhali təxliyə olunmaqdadır, panika içərisindədir və Belqradda bir sıra qəsəbələr artıq Ukrayna partizanları və yaxud da Rusiya könüllülər korpusu da adlandıra bilərik əməliyyatlı nəticəsində. Bir sıra qəsəbələr nəzarətə götürülüb və ələ keçirilib. Vəziyyət olduqca gərgindir. Putin isə xəbərdarlıq edir, təhdidlər edir. Proseslər indiki vəziyyətdə hansı səviyyədə yüksələ bilər gərginliyi? Gündəmin studiyamızda dəyərli qonağımız siyasətçi Nemət bəy Pənahlı ilə müzakirə etməyə çalışacağıq. Hər vaxtınız xeyir olsun Nemət bəy. Hər vaxtın xeyir. Təşəkkür edirəm. Dəvətimizi qəbul edib studiyamızda olduğunuz üçün təşəkkür edirik əvvəla. Sizinlə verilişdən öncə də kiçik bir müzakirə apardıq, bir neçə saniyə təxminən bu məsələ ilə bağlı. Siz qeyd etdiniz ki, əslində gözləntiləriniz var idi ki, Rusiyanın daxilində buna bənzər ixtişaşlar, buna bənzər hücumlar olacaq. Ukrayna isə bir növ indiyədək öz ərazilərində müharibəni aparırdısa, artıq bu müharibəni, bu savaşı Rusiyanın içərilərinə daşımağı bacarıb, bir sıra qəsəbələr Ukrayna partizanları və yaxud da Rusiya könüllülər korpusu tərəfindən də ələ keçirilib. Bunu Ukraynanın partizan müharibəsinə, yoxsa Rusiyanın vətəndaş müharibəsinə bənzətmək mümkündür? İndiki vəziyyəti necə qiymətləndirmək lazımdır sizcə? Heydər bəy, birinci icazə olarsa mən Novruz bayramı münasibətiylə Güneyli Quzeyli bütün Azərbaycan xalqını təbrik edirəm. Bu əslində Oğuz bayramıdır, min illərin sınağından keçmiş bir bayramdır. Ona görə Güneyli Quzeyli bütün Azərbaycan xalqını sabah daxil çarşənbədir. Novruz bayramı, Oğuz bayramı münasibəti ilə təbrik edirəm. Biz də təbii ki, bu təbriklərə qoşuluruz. Ha, o ki, qaldı sualınıza, bu gözlənilən idi. Mən həm əsgərlikdə Ukraynada olmuşam.
Lvov'da olmuşum. Eyni səviyyədə 88-ci ildən Ukrayna dissidentləri ilə bizim çox yaxın münasibətlərimiz olub. Anatoli Lufinis var idi, 25 il KGB-nin zindanda yatmışdı. Yəni, mən Ukraynanın nə qədər Rusiyaya nifrət etdiyinin canlı şahidiyəm. Yəni, orada elə bir abhava, elə bir əhval var ki, öz azadlığı uğrunda ölümə hazır olan xalqı məğlub etmək mümkün deyil. Yəni, orada o dövrdə onların o gənclər var idi, Anatoli Lufinis. İndi məndə video kasetlər var, onu çevirib bir gün internetdə yayacağım. Yəni, onlar necə həsrətlə gözləyirdilər ki, bizə Ukrayna o zamana gələcək ki, Rusiyadan öz qisasını alacaq. Yəni, Moskvaya belə bizim tanklarımız girəcəkdir. Yəni, bu zeynə yaşayırdılar. Sadəcə Putinin də yanlış siyasəti gətirdi vəziyyəti bu vəziyyətə çıxartdı. Əgər bir xalqa qarşı təcavüz edilirsə, o xalq, təkrarlayıram, azadlıq uğrunda ölməyi bacarırsa, o xalqa qalib gəlmək mümkün deyil. Və Rusiya burada bir mənalı şəkildə məğlubiyyətə məhkumdur. Rusiya, Ukraynaya savaş elan etməsi Rusiyanın məğlubiyyəti idi. Elə hətta, təkrarlayıram, gedib Kiyevi tutsaydı belə, çevriliş etsəydi belə, bütünlükdə Rusiyanı, Ukraynanı işğal etsəydi belə yenə də Rusiyanın məğlubiyyəti idi. Çünki orada qan töküləcəkdi. Orada 53-cü ilə qədər, məsələn, biz o əsgəri həyatı yadıma düşür, biz getdik Lvova düşəndə orada zampalit deyirdilər də, yəni hərbidə siyasi məsələlərə baxan. O zampalit bizi Leninski komunataya yığıb, ilk dəfə Bender adını açıq mən onda işitdim ki, o Bender bunların, yəni Ukraynalılar bizə təqdim edirdilər faşist kimi, yəni Bendera deyəndə sanki bir başqa bir millət deyirdi. Sonradan məlum oldu, Stepan Bendera 53-cü ilə qədər Rusiyaya qarşı zeylər savaş gedibdi. Yəni, Ukrayna xalqı 30-cu illərdə onlara qarşı edilən xəyanəti unutmayıb. 50-ci illərdə unutmayıb. Yəni, bir xalq bu günkü vəziyyə 21-ci əsrdə bu şəkildə görməzdən ki, Ukraynanın xalqını xalq hesab eləmədi ki, Ukrayna deyilən bir ərazi yox, ölkə yoxdur, Ukrayna deyilən bir xalq yoxdur. Yəni, bu da əslində Rusiya qarşı bütün Ukraynalıların düşmənçilik hissini alovlandırdı. Yəni, bu gözlənilən də ona görə mənim üçün təəccüblü bir şey yoxdur. Yəni, Rusiyanın getdikcə Rusiyanın içərisinə doğru savaş gedəcək. Bugünkü vəziyyətdə bilirsən, dəhşət nədir? Söhbət burada Ukrayna Rusiya savaşı deyil bu. Yəni, bu dəqiqə bütün dünya, elə bil ki, 2-ci dünya müharibəsini biz analiz eləsək, yəni, onda bu qədər dünya müharibəyə hazırlaşmırdı. Bütün dünyanı, bax, bu günləri təhlil eləyin, araşdırın, analiz eləyin, görəsiniz, bütün dünya elə bil ki, silahlanmada yarışa çıxıb. Yəni, elə bil ki, 3-cü dünya müharibəsinə bütün dünya müharibəyə hazırlaşır. Artıq Putin də bir mənalı şəkildə NATO ilə toqquşmanı istisna etmir, atom silahına əl atılır. Bu əslində bəşəriyyətin faciəsidir. Yəni, bəşəriyyət əldə etdiyi elmi, texniki tərəqqini insanların güzaran həyatına, yaşayış səviyyəsinin yüksəlməsinə, nədər deyilə, bəşəri problemlərin həll edilməsinə yox, yönəldib bir-birini məhv etməyə. Yəni, kör nifrət, kör düşmənçilik hissi və bütün dünyanı bu dəqiqə bürüyübdür. Yəni, bu dəqiqə dünya hökmranlığı uğrunda, dünya ağalığı uğrunda gedən bir savaşdır. Yəni, bu da gec-tez o məşhur misal var da, səhnədə bir dənə, əgər bir teatr səhnəsində silah asılıbsa, demək, sonda o silah açılacaq. Yəni, bu qədər silahlanmanın axırı hara gətirib çıxaracaqdır. Yəni, bu təkrirəm, Ukrayna Rus xalqının faciəsi deyil. Bu, bütün bəşəriyyətin faciəsidir, bəşəriyyətin fəlakətidir ki, bütün dünyanın o super gücləri deyək, mən deyirəm, dünyanın boyun yoğunları, dünyanın boyun yoğunları sadəcə olaraq bütün imkanlarını səfərbərliyə alıb ki, necə dünyanı qana çalxalasın, necə dünyanı, yəni, qırğınlara versin. Bilirsiniz də, bu belə cəfəng fikirlər var ki, yer kürəsində, yəni 8 milyard insan azdır, yəni 500 milyon maksimum əhali yaşamalıdır. Bu da anti-bəşəri, anti-insani ceylərin əlindədir.
Yəni qeyri belə deyək də özlərini insan adlanan ancaq yırtıcı vəhşət qərb də yetərincə tam olaraq Ukraynaya dönüş yaradabiləcək silahları vermir. Rusiyanın təhdidləri isə tükənmir, dayanmır. Rusiya tam olaraq biz deyə bilmərik, tam olaraq ümumiyyətlə Ukraynada heç bir şeyə nail ola bilməyib. Sadəcə müharibənin başladığı ilkin dövrdə prezident Putin tərəfindən verilmiş qərarlar var idi ki, bu ərazilər bizə birləşdirilir. Onlardan da Xersonu Ukrayna işğaldan azad edə bildi. Yəni demək olar ki, faktik olaraq Rusiya böyük bir uğur qazana bilmədi. Ancaq Ukrayna da öz ərazisindən Rusiya qoşunlarını çıxara bilməyib. Belə olan məqamda isə artıq 3-cü dünya müharibəsi çağırışları edilir. Nüvə təhdidlərinin işə salınması ilə bağlı şantajlar Rusiya rəhbərliyindən gəlməkdədir. Sizcə Qərb artıq bu proseslərin belə deyək ki, çox da həddindən çıxmasını seyr edəcəkmi, yoxsa artıq bir müdaxilə ehtiyacı var? Rusiyanı necə dayandırmaq olar? Bəşəriyyət yoxsa nüvə müharibəsinə gedəcək 3-cü dünya müharibəsi? Bu ssenarinin indiki vəziyyətə necə dəyərləndirmək olur? Elə onun üçün Rusiya Ukraynaya ciddi şəkildə silahlar verilmir şeyi, yəni Rusiya atom silahını əl atmasın, nüvə silahını əl atmasın. Yəni tədricən Rusiyanın iqtisadi cəhətdən, siyasi cəhətdən, mənəvi cəhətdən çökdürmək xətti tutulubdur. Yəni konkret olaraq Ukraynada Qərb vəkalət savaşı aparır, Rusiyaya qarşı vəkalət savaşı aparır. Bu Qərb imperializmi ilə Rus imperializmi arasında gedən ölümdürüm savaşıdır. Yəni burada Qərb çox hiyləgərcəsinə, mən bunu demişəm, bir daha da qeyd edirəm. Rusiya, Rus ayısı deyək də, Rus ayısı deyirlər, şimal ayısı. Rus ayısı, yəni qaba gücünlə həmişə savaş aparıb, ayı kimi ov eləyib. Ayı kimi demək olar ki, ovunu parçalayıb və yaxud da timsah kimi. Ancaq bunun o ovunun heç olmasa parçaları da olsa hardasa qalır. Qərbi isə anakonda siyasət aparır. O ovunun ətrafını çevrəliyir, yəni ovunu diri-diri odur. Yəni Qərbin siyasətinə baxsan qan töymür. Görəndə belə görəndə o qədər qanı görünmür. Ancaq təkrar edirəm, anakonda siyasəti kimi o ovunu birinci çevrəliyir, sonra diri-diri odur. Yəni Qərbin siyasəti anakonda siyasət aparır. Təkrar edirəm, o tədricən yavaş-yavaş səbirlə öz işini görür. Addım-addım öz hədəflərinə doğru gedir. Yəni Ukraynaya da təkrar edirəm, o silahları ona görə çeyləm birinci yoxlanı. Elə bir ki Ukrayna Rusiyanın hərbi gücünü sınaqdan keçirirlər, iqtisadi potensialını sınaqdan keçirirlər. Yəni Rusiyanı faktik olaraq hesab edirdilər ki, bu blokadalarla, iqtisadi sanksiyalarla diz çökürdəcəklər. Ancaq gördülər ki, o qədər də buna nail ola bilmədilər. Əslində Çinlə, Hindistanla o enerji resurslarını satmaqla Rusiya yenə də həmin gəlirlərdən demək olar ki, tam məhrum olmadı. Yəni Rusiyanı gözləndikləri kimi siyasi cəhətdən diz çökürdə bilmədilər. Eyni səviyyədə içəridə hesab edirdilər ki, Rus xalqı qalxacaqdı, Putini devirəcəkdi. Bu da gözlənilmədi. Bu da əslində Qərbin doğru hesablanmamasıdır. Niyə? Rus xalqı özü şovinist xalqdır. Yəni Rus biri var ki, bir xalqın içində yəni müəyyən heç olmasa mütəfəkkirlər, müəyyən insanlar qana qarşı, qırğına qarşı həmişə səsini qaldırıb da haqsızlığa, ədalətsizliyə qarşı. Ancaq Rus xalqının o Rus şovinizmi deyirdilər, Lenində məşhur sözdür, Velika Rus şovinizmi. Yəni bunun iliklərinə işləyib, qanına işləyibdir. Görürsünüz, Rus alkaşdır və yaxud da borc deyirlər. O şeydə zibilxanadan çörək axtarır yeməyə. Ancaq dindirəndə Amerikaya qarşı, Avropaya qarşı, Qərbə qarşı, yəni bir Rus, içində Rus şovinizmi var. Və o, bu göstərdi də ki, görürsən seçicilərdə də 88% Putinə səs verdilər. Yəni bu əslində biri var düzdür, orada seçicilər formal xarakter daşıyır. Orada onsuz da demokratik bir mühit yoxdur, demokratik alternativ yoxdur belə. Ancaq biri var ki, yəni sırf belə götürür. Hətta mən əminəm ki, demokratik seçki də keçirilsə belə, yəni Rus xalqı ilə Putinə səs verəcəkdir. Təkrar edirəm, səbəb nədir? Çünki bunun bu xalqın özünün damarlarından elə bir şey şovinizm axır. Yəni özünü başqa xalqları istismar eləmək, işğal eləmək, ondan qürur duyurlar, ondan fəxr eləyirlər. Bu seçkidə də onun nəticəsi göstərildi ki, yəni Qərbin hesabladığı kimi nə iqtisadi cəhətdən hələ Rusiya çökmədi. Siz də dediniz, yəni Rusiya elə bir şeyə nail olmadı. Əslində belə götürəndə çox şeyə nail olubdu. Yəni birinci Krım strateji bir hədəfdir, nöqtədir. Krımı
2014-cü işğal. Buna qədər nail olmamı. Ondan sonraki dövrdə də siz işğal edilən ərazini görsən, bütün Qaradəniz xətti ilə bu çalışdı ki, Ukraynanı Qaradənizdən məhrum eləsin. Yəni dənizlərə çıxışınca eləsin. Böyük istiqamətdə də o strateji nöqtələri götürübdür. Və bu günlərdə Rusiya onu elə işğal etdiyi əraziləri özündə saxlasa belə, bu da kifayət qədər onun elə bir ki, hədəflərinə varmış sayılır. Və Rusiyanın bu günləri izləsəz, daha görürsən o qərbdən, yəni razıdır ki, bugünkü ərazidə işğal etdiyi ərazilərlə razılaşsın, yəni qalsın. Ancaq Ukrayna bundan razılaşmayacaqdır. Ukrayna xalqı da bu işğalla, bu zeylərlə yəqin ki, razılaşmayacaq, axıra qədər savaş aparacaqdır. Ancaq Ukraynanın öz imkanları məhduddur. Hərbi imkanları məhduddur. Təbii ki, Ukraynada gedən savaşın əsas taliyi asılıdır qərbdən, konkret olaraq NATO-dan. Yəni, orada da artıq səsləndiririk ki, Fransanın Macron bizəndə o ordu göndərmək, yəni NATO ordusunun işə düşməsi və bura gəlib çıxsa, təbii ki, bu artıq bütün bəşəriyyət üçün fəlakətlə nəticələnəcək bir müharibə ola bilər. Nikola Tesla'nın fikridir, ya bilmirəm, Einstein'in fikridir. Da deyir ki, mən bilmirəm ki, 2-ci, 3-cü dünya müharibəsi nə ilə olacaq? Ancaq 4-cü dünya müharibəsi dəyənə ilə olacaq. Yəni, bütün mütəfəkkirlər, bütün dünyanın o tarixi şəxsiyyətləri, elm adamları bu nüvə silahının nə qədər böyük bir bəşəriyyət üçün fəlakət olduğunu görübdür. Yəni, Einstein özü belə o Xrasamiya, Nagasatiya atılandan sonra çox böyük xəyal qırıqlığı olur. Çox böyük sarsıntı geçirir bu alimlər. Əslində bu elm adamları həmişə dəhşət orasındadır ki, elm insanları, elm adamları. Sən Nikola Tesla'nın siz həyatı ilə maraqlansaz, insan bütün ömrünü, bütün həyatını bəşəriyyətin inkişafı üçün, bəşəriyyətin xoşbəxtliyi üçün həsr eləyibdir. Elm adamları, bu elmi kəşflər, texniki bu ixtiralar ancaq yönəlib insanlığın inkişafı üçün, yaşayışı üçün. Ancaq təəssüflər olsun ki, son nəticədə gəlibdir, daha çox elə bil ki, millətlər üçün fəlakətlərlə nəticələnibdir. Bəli, artıq indiki məhz hadisələrə də bu yöndə qiymət vermək lazımdır ki, bəşəriyyət artıq nə edəcəyini bilmir, hər tərəfdə müharibə, hər tərəfdə qan çanağı müşahidə olunmaqdadır və bunu da edənlər heç şübhəsiz ki, bunları açıq şəkildə öz ambisiyalarına qurban verirlər. Xalqlar əziyyət çəkir və müharibədə ölənlər var, sivil insanlar, uşaqlar, yaşlılar və bunlar hər biri göz önündədir. Ancaq digər tərəfdən də buna baxmayaraq müharibə və işğalçılıq siyasəti xüsusilə də Rusiya rəhbərliyinin timsalında bu davam etməkdədir. Bugün Ukraynada dəhşətli hadisələr, qırğınlar törədilməsinə rəğmən Putin ambisiyalarından geri çəkilmək istəmir. Nəinki Ukraynanın digər dövlətlərə qarşı da bugün ərazi iddialarını davam etdirməkdədir və təhdidlər də zaman-zaman səsləndirilir. Son olaraq hətta Osetiya parlamentindən orada qondarma yaratmış olduqları, özlərini müstəqillik elan edən Gürcüstan daxilindəki Osetiya parlamentinin rəhbər şəxslərindən, deputatlardan məhz Rusiya müraciət hazırlanır ki, biz artıq sizə birləşmək istəyirik, yəni sizin bir parçanız olmaq istəyirik. Bununla bağlı artıq çağırışların səslənməsi öz-özlüyündə ciddi suallar yaradır indiki məqamda. Rusiya Osetiyanı tam olaraq rəsmi şəkildə özündə birləşdirəcəksə, Qafqazda yenidə işğalçılıqla bağlı müxtəlif ssenarilərin təkrar olunması, Rusiyanın artıq bölgədə gücünün gələcəkdə də bəlkə də başqa formada özünü göstərməsi ilə bağlı suallar yenə də qalır, qalmaqdadır. İndiki məqamda Ukraynada Rusiya qarşı Rusiyanı dayandırmaq üçün, Rusiyanın belə deyək ki, tam olaraq zərbə vurmaq üçün Qərb və Ukrayna hansı addımlara getməlidir? Burada da daha çox Qərbdən hər şey asılı olacaq. Əks halda Rusiyanın Gürcüstanın da artıq bir hissəsini özündə birləşdirməsi, tam olaraq bunu rəsmiləşdirilməsi regionumuz üçün, dünyamız üçün daha hansı təhdidlər yarada bilər? Ukraynanın ya Gürcüstanın işğal edilməsi Rusiyanın strateji o hədəfləri əldən verməməsinə xidmət edir. Ancaq Qərb buna imkan verməyəcəkdir. Yəni, artıq bu günləri real nəticə görüşür ki, Rusiya Ukrayna ilə, bir dənə Ukrayna ilə öhdəsindən gələ bilmir. Baxma, nə qədər Qərbdən silah gəlsə də, Qərb silah dəstəyi versə də, ancaq faktik olaraq vuruşan əhali Ukrayna xalqıdır.
Yəni artıq bu Birləşmiş Qərbin qarşısında, NATO-nun qarşısında Rusiyanın elə bir potensialı yoxdur ki, bunlarla savaş apara bilsin. Yəni bu bir mənalı şəkildə orada Qərb bütün gücünü qoyacaqdır ki, Rusiyanı məğlub eləsin. Yəni Rusiyanın Ukraynada qələbə çalması, Ukraynada bir mənalı şəkildə qələbə çalması bütün dünya üçün təhdiddir. Bəli, Rusiya əgər Ukraynada nəzərdə tutduğu kimdir, o vaxt da proqnozlaşdırdılar ki, maksimum bir həftə. Maksimum bir həftə proqnozlaşdırdılar ki, Ukraynanı Kiyevi işğal edəcək. Əgər nəzərdə tutduğu kimi Rusiya Ukraynanı işğal edə bilsəydi, növbəti hədəf Orta Asiya idi, yəni Türkistan idi və Qafqaz idi. Yəni Putinin ambisiyaları nəinki keçmiş SSR-ni bərpa eləmək, Çar Rusiyasını bərpa etmək xülyasındadır bu adam. Yəni onun üçün də dünya üçün bu təhdiddir, təhlükədir. Yəni dünya da buna imkan verməyəcəkdi. Necə ki, 2-ci Dünya Müharibəsində bütün dünya yığışdı Alman faşizmini məhv elədilər, Almaniyanı da paramparça elədilər. O səviyyədə də orada imkan verilməyəcəkdi ki, Rusiyanın qalib gəlməsi. Rusiyanın sadəcə olaraq, Rusiya sonda nüvə silahı ilə özünü qoruyub saxlaya biləcək. Yəni, nüvə silahı təhdidi ilə ya dünyanı aparacaq 2-ci dünya müharibəsi, ya NATO ilə toqquşma baş verərsə, nüvə silahlarının işə düşməyəcəyinə heç kəs garantiya verə bilməz. Yəni, artıq bunlar bir mənalı şəkildə bu savaşa, Ukrayna ilə, təkrar edirəm, NATO ilə savaşa çevrilsə, atom silahına, nüvə silahına əl atılacaqdır. Yəni, bu da təkrar edirəm, bütün bəşəriyyət üçün fəlakətdir. Ancaq Qərb çalışacaq ki, buna gedilməsin. Yəni, Rusiyanı tədricən məğlub eləsin, o mübarizədə eləsin. Nəsə, biz buna hazır olmalıyıq. Bilirsiniz, əvvəlcə, yəni o rusların da bir fəlsəfəsi var da, kim bizlə deyilsə bizə qarşıdır, düşməndir. Yəni əslində Qərb imperiyası da eyni siyasət aparır. Yəni zaman-zaman Qərb imperializmi Rusiya imperiyasından qorxudaraq xalqları, ölkələri öz təsir dairəsinə salır, öz müstəmləkə, faktiki müstəmləkəsinə çevrilir. Sadəcə olaraq müstəmləkəçiliyin bir neçə forması var da. Hərbi siyasi müstəmləkəçilik, iqtisadi mədəni müstəmləkəçilik. Rus imperiyası tarix boyu dayanıbdır hərbi siyasi müstəmləkəçiliyə. Qərb isə biraz taktiki belə deyək də, biraz incə şəkildə daha çox iqtisadi mədəni müstəmləkəçilik xəttini tutubdur. Yəni mədəni müstəmləkəçiliyə gedir. Ancaq bunlar nəticə etibarı ilə, bunlar bir-birindən qorxudaraq, sən Rusiya tutaq ki, 2-ci dünya arasında Sovetlər dövründə nə ilə qorxudurdu? Bütün dünyanı qərb kapitalizmi ilə. Yəni kapitalizmə qarşı güya sosialist haqlarını birləşdirərək qərb kapitalizminə qarşı savaş apardı. Həmin dövrdə də NATO bloku yaradıldı. Əslində nəyə qarşı yaradı? Sovetlərə qarşı yaradı. Varşava faktına qarşı NATO bloku yaradıldı. Qərb də Rus imperiyasından qorxudaraq bütün öz tərəflərini, konkret olaraq Amerika, İngiltərə, İngiltərə burada bu siyasətin əslində çox öndə görünməsə də, ancaq köldədə əsasən aparan bura İngiliz siyasətidir, İngiltərədir. Yəni bunların apardığı siyasət iqtisadi mədəni müstəmləkəçilik siyasətidir. Onun üçün də burada bunlar imkan verməyəcəklər ki, Rusiya qalib gəlsin. Ancaq təkrar edirəm də, bu şəkildə yekunlaşsa, yaxşıdır ki, bu vəziyyətdən qutaraq da deyir, zərərin yarısından qayıtsan, harasından qayıtsan, qayıt xeyirdir. Yəni, bu müharibəyə dur deyilməlidir. Yəni, bir variant tapılmalıdır, bir yol, bir üsul, bir metod tapılmalıdır ki, bu müharibənin qarşısı alınsın. Yoxsa son anda bütün dünya, detəkirəm, bax, araşdırın, bütün dünya müharibəyə hazırlaşır. Yəni, biz burada ölkə olaraq daha çox mənim məqsədim, biz burada nə etməliyik? Bax, bugünkü dünyanı görərək biz nə etməliyik? Millət olaraq, toplum olaraq hansı xətti tutmalıyıq? Onu düşünməliyik. Necə ki, biz Qarabağ savaşında, birinci Qarabağ savaşında hazır olmadıq, millətimiz özünü səfərbərliyə almadı, ona görə bu qədər ağır faciələr yaşadıq. Biz
45-46-cı ildə də hazır olmadıq, Səttarxan mübarizəsi dövründə də hazır olmadığımıza görə itirdik. İndiki hal-hazırda da Güney Azərbaycanda bax, seçkilər keçirildi də İran ərazisində. Bütün demək olar ki, Qərbi Azərbaycan bizdə, biz Ermənistanda olan deyirəm də, Azərbaycan şimalında Qərbi Azərbaycan deyiləndə Zəngəzur, Göyçə, Dərələz mahalıda Qərbi Azərbaycan nəzərdə tutur, Ermənistan ərazisi. Ancaq Güney Azərbaycanda Qərbi Azərbaycan Urumiyadır. Bu xətt üzrə gedir. Yəni Türkiyə ilə Azərbaycan arasında sərhəd. Yəni İran dövləti eyni siyasət aparır. Necə ki burada SSR-i Azərbaycanla erməniləri o milli münaqişələri yaratdığı öz imperiya marağını qorumağa görə faktiki olaraq 30 ildir Qafqazda nəyin hesabına qalıbdır Rusiya? Erməni-Azərbaycan münaqişəsinə görə qalıbdır. Qarabağ kartından istifadə edib, həm Ermənistan idarə edirdi, həm Azərbaycan idarə edirdi. Bu tərəfə də silahı verirdi, o tərəfə də silahı verirdi. Yəni, bütün konkret olaraq bu müharibənin senariləşdirən, təşkilatlandıran, bunun o rol oynayan Rus imperiyası idi. Eyni siyasət bugün günə Azərbaycanda gedir. Yəni, bütün Kürt bölgələr bir gün Qərb Azərbaycanlarda, orada Urmiya gölü boşaldılır, qurudulur, oradan əhali boşaldılır, Kürtlər gətirilib süynüyü şəkildə ora yerləşdirilir. Təsəvvür elə ki, Azərbaycan bölgəsindən, Urmiyadan 3 deputat çıxardıblar, ikisi Kürtdür. İkisini Kürt eləyiblər. Yəni, orada valiləri Kürt təyin eləyirlər. Düzdür, mən şəxsən həmişə narahat olmuşam ki, necə olub, baxı, Güney Azərbaycanda 45 milyon Azərbaycanlı da əhalimiz var da, bizim Azərbaycan türkü var. Bunun içərisində din xadimi var, dövlət xadimi var, bütün bunların niyə səsi çıxmır? Yəni necə axı insanın bir milli qeyrət var da, bizim dinimizdə nə deyir? Deyir, vətəni sevmək imandır. Yəni axı bir türkdə, bir millətdə də milli qürur hissi var da, nə olsun ki sən din xadimisən, yəni bu rejimdə mövqe vəzifə tutmuşsan. Yəni artıq oradan da təsəvvür elə, iş nə yerə gəlibdir ki, orada da artıq Təbrizin, mən bildiyim bələdiyə şurasının üzvü çox sərt şəkildə ultimatum veribdir ki, Urmiya bizim qonaq evimizdir. Yəni biz də bunu dəyərləndirir və mən fürsətdən istifadə edib, Güneydən bütün millətimizə müraciət edirəm. Fərq yoxdur, bax, ittilatın içində kifayət qədər Azərbaycan türkü var. Dövlətin elə bir strukturu yoxdur ki, orada Azərbaycanlılar, Azərbaycan türkləri çoxluq təşkil eləməsin. Bunlar qeyrətə gəlməlidir. Yəni, sən açıqdan açığa, kürtlər bütün dünya səviyyəsində, bu təsəvvür edin ki, Türkiyə kimi bir dövlətə PPK-nı böyük bir problem eləyiblər. Görsən, Rusiyada vaxtı ilə PPK-nı silahlandırıbdır, dəstəkləyibdir, İran da dəstəkləyibdir, Amerika da indi faktik olaraq dəstəkləyir və Türkiyə kimi böyük orduya malik olan dövlət üçün böyük bir problemdir. İndi bir anlıq düşünün, Azərbaycan üçün, Güney Azərbaycan üçün bu nə deməkdir? Yəni, Güney Azərbaycanda da faktiki olaraq biz millət olaraq, toplum olaraq hazır deyilik. Yəni, dünyanın artıq bu savaşın nəticəsində dünyanın dəngələri dəyişəcəkdir. Bax, mütləq səviyyədə, Ukraynada gedən, Qaziyada gedən, o yaxın şərqdə gedən savaş, bu dünyanın yenidən bölüşdürülməsi uğrunda gedən savaşdır. Ona görə biz birinci olaraq Türkiyə, Azərbaycan, Türk dövlətləri biz çiyin-çiyinə verərək öz əyağımızın üstündə durmağı bacarmalıyıq və sürətlə millətimizi təkcə burada dövlətlər millət olmasa heç nə həll eləyə bilməz. Yəni dövlət səviyyəsində nə qədər danışıqlar keçsə, hazırlıq keçsə də millət hazır olmasa orada qələbə sala bilməz. Yəni biz artıq bütün Türk dünyasında, istər Orta Asiyada olsun, Qazaxıstan, Türkmənistan, Özbəkistan, Qırğızistan, yəni Türk cümhuriyyətlərində biz artıq haqlarımızı səfərbərliyə almalıyıq. Güney Azərbaycan olsun, Türkiyə olsun, Mosul olsun, Kərkük olsun, biz Türk dünyasını təşkilatlandırmalıyıq və Güney Azərbaycana sahib çıxmalıyıq. Yəni siz bilirsiniz də, bax, ikinci də bilirsiniz, o talış separatizm adı altında, yəni təsəvvür elə ki, əsrlərlə
əsirlərlə çalışıblar ki, Azərbaycanda da etnik münaqişə salsınlar da, ancaq bacarmayıblar. Bax, İranda bunu salıblar. Türkiyədə tutaq ki, Kürt-Türk savaşını salıblar, bacarıblar. İran ərazisində əsirlərlə Türk-Kürt, Fars Kürt bölgələrində savaş gedibdir. Ancaq Azərbaycanda heç vaxtı buna nail olmayıblar. Çünki Azərbaycandakı olaraq etnik qruplar Azərbaycan türkü ilə ət dırnaq qədər qaynayıb qatışıbdır. Yəni, buna görsən, Ələkram vasitəsilə də çalışdılar, nail ola bilmədilər. Moskvada oturmuşdular gecə gündüz talış separatçılığını sanki talışları türklə düşmən kimi göstərdilər. Türkləri düşmən olaraq, Azərbaycan türkünü düşmən olaraq göstərdilər. İndi Rusiya ilə Azərbaycanın nisbətən münasibətində yəqin ki, hakimiyyət elədi, orada nisbətən sıxışdırdılar da talışları əvvəlki kimi Azərbaycana qarşı açıq-aşkar şey. Neylədilər? Tehran apardı. Artıq talış o separatçıları əslində araşdırsan, ya erməni çıxacaq, ya başqa heç talış çıxmayacaq. Ha, çünki təkrir edirəm, əsrlərlə Azərbaycanda, Şimali Azərbaycanda olsun, Cənubi Azərbaycanda olsun, etnik münaqişə sala bilməyiblər. Heç bir vaxt sala bilməyiblər. İndi bu dəqiqə faktik olaraq, qardaş, İran bir tərəfdən, Kürtləri tərəfdə, Türkiyə ilə bizim aramızda bütün sərhədlərə Kürtləri yerləşdirir. Oradan deputatları Kürtləri çıxardır. Talış separatçılarını aparıb Tehranda qurultay keçirilibdir. Talışları burada istər-istəməz münaqişə yaratmaq istəyir. Öz övladlarımızı illərlə, ocaq nicata buraxdıq, illərlə yox, 10 illə, 20-25 il ocaq nicat, yəni Azərbaycanda heç bir siyasi partiya, heç bir siyasi təşkilata Azərbaycan hakimiyyəti o imkanı vermədi ki, tutaq ki, milləti partiya nədir? Milləti təşkilatlandırmaqdır. Yəni, hər hansı partiyalar faktik olaraq dövlətin elə bir ki, onurğa sütunudur. Öz partiyalarımıza, öz siyasi təşkilatlarımıza burada o şəraiti yaratmadılar. Əksində olan partiyaları, təşkilatları sıradan çıxartmağa çalışdı. Ocaq nicatları ötürdü, ocaq nicat bütün məcidlərimiz istisnasız ocaq nicatın rəhbərliyi altında keçdi və ev-bev, kət-bəkət, rayon-barayon pulla satın alanı pulla satın aldı, dini inancından istifadə eləyərək öz təsir dairəsinə saldı, apardılar qumda, yetişdirdilər faktik olaraq cəsus şəbəkəsi, din molla adı altında yetişdirdilər, bizə qarşı elədilər, indi talışlar adında orada aparıb təşkilat yaradırlar, bizə bizimki qəflətdə yatıb, qardaş, biz yatmışıq fil qulağında, biz yatmışıq fil qulağında, bir 45 milyon təsavvür elə sənin bir ölkədə, bax, Rusiya nə ilə savaş apar? Görürsən, Ukraynanın içərisində Rus xalqlı olandan. Yəni, dünyanın harasında bir 100 min Rus varsa, Rusiyanın artıq orada təsir dairəsindədir. Ancaq bizim ərazimizin də 70%-i İrandadır. Mən bu fikri səsləndirmişəm və Güney Azərbaycanda da çox yüksək səviyyədə alıqışına qarşı İran Azərbaycandır, Azərbaycan İran deyil. Yəni, İranın tarixini, bu günlər tarixini qaldırsa, bax, ağ qoyunlular, qara qoyunlular, afşarlar, səfəvilər, səlcuqlar, ən sonuncu qacarlar, bunlar hamısı min illərlə bu İran ərazisinə Türk hökumranlığı olur, Azərbaycan Türkiyələr hökumranlığı olur. Anadoluya 11-ci əsrdə gildi, Səlcuqlar getdi oradan yaratdı, Süleyman Şahın oğlu Ərtuğrul Qazilər getdi Anadoluda Osmanlı dövlətini yaratdılar da. Yəni, burada Azərbaycan ərazisində 10 min illən türklərin yaşamaq tarixi var. Yəni, biz bura tutaq ki, Anadoluya sonradan gəlib türklər. Ancaq Azərbaycan ərazisində 10 min illərdir türkün izi var burada. Yəni, biz burada bunu təşkilatlandırmaq əvəzinə öz millətimizə sahib çıxmırıq. Günəzə, əhalimizin də təkrir edirəm, 70% bu İran ərazisindədir. Ərazimizin də 70% İran ərazisindədir. Yəni, biz bunu təşkilatlandırmaq əvəzinə, təkrir edirəm, buraxdıq, indi də düşmüş öz millətimizin qənəminə kəsilmişik və bütün dindar, inanslı insanları tutub doldurlar türməyə. Sözənin günahındır da. O, mənim Allah ölənlərizə rəhmət eləsin, nənəmin o müdrik kələmlər deyidi, bizim tulağın hizliyindəndir ki, dovşan gəlib tayada balalayıb. Yəni, bizim hakimiyyətin günahı idi da ki, gəldi İran burada meydan suladı. Meydan bütünlükdə sən İran konkret olaraq... Adiyyəli qurumlar məşğul olmalıdır, Qafqaz Müsəlmanlar İdarəsi, Dini Komitə, bunlar məşğul olmalıdır. Qafqaz Müsəlmanlı İdarəsi təqlid etdi, təqlid başa düşürsünüz nə dedi? Xamineyə təqlid edir. Başa düşürsünüz nə deməkdir? Onun gəlib
nəinki Xamneyini, Ocaq Necatın arxasında sənin şeyhin namaz qılırdı. Yəni bu o deməkdir ki, sən onun dini indiracılığa bilmirsiniz də, əgər o peşnamazdırsa, onun arxasında namaz qılırsan, artıq sən onun siyasi, mənəvi rəhbər kimi qəbul edirsən. Sənin bütün məcidlərində Ocaq Necatın arxasında namaz qılırdılar. Sənin şeyhin belə azaldı qaldı 2-ci Qarabağ savaşının qələbəsini yazsın Xamneyin adına. Şeyh mübarizə aparıb, şeyh dünənə qədər KQB-yə xidmət edirdi, indi də İrana xidmət edirdi də. Və sən heç bir milli haqqı şey yaratmadın axı. Biz öz dini institutlarımızı yaratmadıq, dini aydınlıq təşkil eləmədik. Yəni burada 30 il müddətində kifayət qədər yeni sıfırdan yaranan sadəcə KQB-nin yaratdığı, KQB-nin də yox, heç Çar Rusiyasının dövründə Qafqaz İslam Zeyni kimi yaradıbdır. Çar Rusiyası dövründən yaradılıbdır. Azərbaycan xalqına qarşı, Azərbaycan dini təxribatına qarşı və 70 il müddətində kimin ixtiyarında olub? Rus KQB-sinin. Rus KQB-sinin, yəni bütün sənin şəbəkən, o axırınca, 7 oğul istərəm filmində, indi kitab oxumasalar da ən azı millət bir filmlərə baxır da. Gedim 7 oğul istərəm filminə baxın da, orada Mirpaşa gətir məscidlərə it bağlayırıq, Qəzənfər zey gəlir, onunkisi. Deyirsən, bunun məscidə it bağlamağına, bu insanları əksinə qaldırsan bizə, biz zamanında qırmızı mollalar yetişdirəcək, bağlayacaq o məscidləri, onların əliyinə indarə edəcək. Yəni bizim dini cəryanlarımızı inansın istəyir. Ya vahabiləri bıraxdılar gəldi, ölkədə şey yaratdı. Yəni öz təsirlərini cəhətlərə təsəvvür elə ki, minlərlə Azərbaycan övladları vahabilərin təsirinə düşdü, getdi bilim, Suriyədə, İraqda, İranda IŞİD-lə savaş apardı. Azərbaycan qızları getdi belə orada. Nə qədər insanlar bədbəxt edildi. Yəni qapıları açdıq, özümüz heç bir dini struktur yaratmadıq, heç bir milli şeyləri, institutları formalaşdırmadıq. Əslində qalan ya KQB-ni qoruduq, saxladıq, KQB-nin şəbəkəsini. Güya bizə xidmət edir. Eləmir. O sadəcə olaraq həll edici anda sən görəcəksən ki, onlar kimə xidmət edir. Ya da gəldi İranla müştərək şeylədilər. Rusiya ilə İranın apardığı siyasət müştərək siyasətdir. Yəni onlar razılaşdırılmış siyasətdir. KQB-yə xidmət eləyəndən ittilata xidmət eləyən eyni strategiyanı tuturlar. Ancaq təkrir edirəm, biz özümüzü təşkilatlandırmadıq, milləti təşkilatlandırmadıq. Məsələn, milli azadlıq mübarizəsində mən rəhbərlik etmiş insan kimi bunu deyirəm ki, yəni biz necə ki Rus imperiyasına qarşı ümumi nifrət var idi, xalqı səfərbərliyə aldıq. Biz eyni səviyyədə də Fars şovinizminə qarşı, yəni Fars imperializminə qarşı da eyni xalqın içində nifrət var idi. Ancaq bu günləri nəyin nəticəsi oldu? Təkrar edirəm də, bir nəfər Farsa saygı göstərən yox idi. Ancaq indi bu şeylə İran pərəstlər hardan çıxdı meydana? Yerdən pittilər, birdən-birə peyda oldular. Bunlara meydan verildi. Bunlar gecə gün təkrar edən ən təhlükəli insanlar, Heydər bəy, inancından tora düşən insanlardır. Yəni insanları inancından istifadə eləyib alətə çevirirlər. Yəni bu günləri çalışırlar ki, sünni-şiyə münaqişəsi yaratsınlar. Yəni bütün elə bil ki, kəşfiyyat orqanları qapılarımızı açıq buraxdıq. Bütün kəşfiyyat orqanlarının meydanına çevirdik. Yəni ona görə təsəvvür edir ki, bir tərəfdən vahabilik, bir tərəfdən sünni-şiyə intriqası, bir tərəfdən çıxırlar orada dinə qarşı amansız təbliğat aparırlar. Əslində bundan da neynirlər? Dini inansını insanlara hakimiyyətə qarşı, dövlətə qarşı köhlüyürlər. Yəni burada bir dövlətin siyasəti olmalıdır. Bir milli siyasət olmalıdır. Sənin artıq din xadimin birinci növbədə atalar sözdür. Məscidin içi sonra çölü. Yəni sən birinci növbədə sənin din xadimin sənin dövləti və sənin milləti və xidmət eləməlidir. Yəni, başqa bir ölkənin təqlid o deməkdir ki, yəni, sabahları, əgər mən bir müsəlmanamsa, şiə məhzəbiyəmsə, təqlid eləyirəmsə, sabah İranda nə fitva verdi, onu yerinə yetirməliyim. Onu icra eləməliyim. Ona tabiyyəm. Bunu insanlar bilmir ki. Yəni, sənin bütün bugünkü vəziyyətdə böyük əksəriyyəti, dini inancı olanların hamısı İrana təqlid eləyir. Şeyxi, bütün məmləkət bəllidir də münasibət nədir? Şeyxi heç kəs din xadimi kimi qəbul eləmir. Gerçək mənada dini inancı olan insanlar
Mən bir nəfər adam tanımıram ki, şeyxi şeyx kimi tanısın. Şeyxi şeyx kimi saygı göstersin. Doğrudan din xadimi kimi baxsın. Demek onda bu təqlid edilen adam hara gedəcəkdi? Ya İrana üst tutacaq, ya Turana üst tutacaq, ya nə bilim, Ərəbistana üst tutacaqdı. Yəni bunu biz kim yaratmalıydı? Biz yaratmalıydıq da. Yani onun için bugünkü vəziyyətdə söhbət bundan gedir ki, bu iddiaya yönetmək istəyirəm ki, biz necə ki, təkrar edirəm, bax, Səttarxan dövründə əgər millət olsa, hazır olsaydıq, biz əsrin əvvəllərində Səttarxan dövründə xilas edirdik. Çünkü NATO katibinin Azərbaycana Səttarxan 18-ci ildə hazır olsaydıq, müstəqilliyimizi qoruyub saxlaya bilmədik, 70 il çəkdik. 46-cı ildə Güney Azərbaycandakı milli hərəkət məhv edildi. O bugünə qədər bu bəlanı çəkirik. İndi bizim o həyəcan təbili vaxtı, Güney Azərbaycan məsələsi, bax bu dünyanın apardığı sözün canıbıdır. Bu aparılan savaşın nəticəsində İran da parçalanacaq, dünya yenidən bölünəcəkdir. Biz burada millət olaraq, toplum olaraq hazır olmasaq, ən böyük faciəni, fəlakəti yenə biz yaşayacağıq. Yəni biz buna doğru tutmalıyıq. Burada yaşayır tariximizə o cür baxmaq lazımdır. Gələcəkdə bu addımlarımızı ona uyğun təbii ki etməliyik. İndiki məqamda NATO rəhbərinin Azərbaycana səfəri də müzakirə olunmaqdadır. Baş katibin ölkəmizə gəlişinin bir sıra gizli məqamları ilə bağlı, kəndlər uğrunda döyüşlər başlaya bilər, müharibə ilə bağlı anonslar, açıqlamalar gəlməkdədir. İstərdim bu məlumatları da yeni qoşulan izləyicilərimizin xəbəri diqqətinə çatdıraq ki, nə baş verir NATO baş katibi indiki məqamda olduqca gərgin bir vəziyyətdə Azərbaycana səfər etməklə nə demək istədi, bu hansı mesajlar verildi bölgəmizlə bağlı, dünya ilə bağlı. Bu məsələlər müzakirə olunmaqdadır və NATO baş katibi Jens Stoltenberg Azərbaycana səfəri artıq başa çatdı. Bu Gürcüstana gedib daha sonra isə Ermənistana səfəri olacaq. Bu NATO baş katibinin ölkəmizə ikinci səfəri olsa da 1990-cı illərdə Norveçin energetika naziri kimi də ölkəmizdə olmuşdu. Stoltenberg Cənubi Qafqaz turnesi çərçivəsində Gürcüstan və Ermənistana da səfəri olacaq. Aydın məsələdir ki, onun Cənubi Qafqaza gəlişi Kremli narahat edən məqamdır. Yəni səfərin bir məqsədi də məhz Rusiyanın qıcıqlandırmaqdır. Prinsip etibarilə Stoltenbergin Cənubi Qafqaz turnesinin Kremli qıcıqlandırması başa düşüləndir. Belə ki, indiki məqamda Gürcüstan Şimali Atlantika blokuna üzv olmaq istəyir. Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatından çıxmaq və sonrakı mərhələdə alyansın üzvlüyünü düşünür. Tbilisi və İrəvandan fərqli olaraq Bakının NATO-ya baxışı fərqlidir. Belə ki, bugün Azərbaycan NATO-nun müxtəlif proqramlarında iştirak etsə də, alyans üzvlüyü ilə bağlı xüsusi təşəbbüsü yoxdur. Azərbaycan iki ölkə ilə müqayisədə balans siyasətinə də daha çox önəm verir. Ümumiyyətlə, Bakının hərbi bloklarla bağlı yanaşması hər zaman neytral olub. Təsadüfi deyil ki, Azərbaycan məhz buna görə qoşulmama hərəkəti çərçivəsində fəaliyyətə daha çox diqqət ayırır. Məhz Azərbaycan Prezidenti İlham Əliyevin NATO-nun baş katibi Jens Stoltenberglə mətbuat bəyanatında bildirildi ki, Azərbaycanın Kosovada və Əfqanistanda sülh məramlı əməliyyatlarında da iştirak olunub. Bundan başqa ölkə başçısı qeyd etdi ki, 2021-ci ilin axırında Əfqanistanı tərk edən sonuncu müttəfiq qüvvələr məhz bizim hərbi qulluqçularımız idi. Azərbaycanın alyanslara yaxın durmamasının digər səbəbi də Türk dövlətləri təşkilatı ilə bağlıdır. Bakı təşkilatın gələcəkdə hərbi qanadının olma ehtimalının hər zaman nəzərə alaraq alyanslara məsafəli yanaşır. Yəni Azərbaycan bir hərbi təşkilata üzv olacaq, bu ancaq Türk dövlətləri təşkilatı ya da bu formada bir Türk birliyi ola bilər. Prinsip etibarilə Azərbaycan NATO-nun ikinci böyük dövləti Türkiyə ilə də strateji müttəfiqdir. Azərbaycan ordusu Türk ordusu modelinə keçib, Azərbaycan ordusunun NATO standartları ilə təlimləri getməkdədir. Aydın məsələdir ki, bağlı qapılar arxasında da detallı və spesifik mövzular müzakirə edilib. Ehtimal ki, NATO-nun narahat edən məqamlardan biri də Bakının anklavlar və eksklavlar uğrunda yeni hərbi eskalasiya başlama ehtimallarıdır. Bu ehtimal hələlik aktual deyil, lakin reallaşması mümkündür. Rəsmi Bakı İrəvanda yeni müharibədə maraqlı deyil, amma bununla belə Ermənistan torpaq güzəştə getməyi də düşünmür. İrəvan prosesi süni şəkildə uzadarsa və sərhəddə yeni təxribatlar edərsə, Bakının cavabı da sərt olacaq. Bununla bağlı siyasi şərhçi Turan Rzaevin də belə bir araşdırması var idi. Sizin diqqətinizə çatdırdıq. Gördüyünüz kimi olduqca mənzərə çox gərgindir. NATO rəhbərinin Bakıya səfərinin gizli məqamları ilə bağlı müəyyən fikirlər səsləndirilməkdədir. Yeni müharibə başlayacaqmı, kəndlərin azad olunması və digər
Təbii ki, əməliyyatlar nə ola bilər, bu yöndə müxtəlif açıqlamalar gəlməkdədir. Yeni qoşulan izləyicilərimizdən mütləq yayımızı bəyənib kanalımıza abunə olmağı rica edirik. Nemət bəy, sonda təxminən 5 dəqiqə vaxtımız qalıb, istərdim son fikirlərinizi alaq bu istiqamətdə. Heydər bəy, biz birinci bundan öncə baxmalıyıq. Türkiyənin Xarici İşlər Naziri Xaqan Fəqanla Milli Təhlükəsizlik Naziri İbrahim Kalın oldu Amerika'da. Yəni Amerika'da çox gərgin söhbətlər getdi. Amerika bilirsiniz PPK-nı Türkiyə qarşı silahlandırdı. Türkiyə qarşı qeyri münasibətlər, vəziyyət son dərəcə gərgin idi. Artıq orada hansısa bir nöqtədə razılığa gəlinib. Ən əsasən burada da çalışır ki, NATO-nun baş katibi Stoltenberg'in Bakıya gəlməsi və Gürcüstanda, Ermənistanda olması, bütün bunlar aparılan siyasətin nəticəsi odur ki, Azərbaycanı da bu NATO blokuna qoşsun, Rusiya qarşı bloklarda istifadə eləsinlər. Yəni konkret olaraq Rusiya Qafqazdan çıxmaq istəmir. Bütün qərb dünyası da Rusiyanı sıxışdırıb Qafqazdan çıxartmaq aparır. Yəni bu gələn siyasətin əsas məqsədi daşıyır ki, yəni Azərbaycan da eyni zamanda Orta Asiya ilə ta Rusiya elə bil ki bütünlükdə mühasirəyə alınsın. Yəni qərb tərəfindən tamamilə. Və burada da faktiki olaraq ən zəif nöqtə Ermənistandır. Yəni Ermənistan ki buradan Rusiyadan Birinci Qarabağ savaşında gözlədiyi dəstək almadı. O hesab edirdi ki, Rusiya Azərbaycanın torpağını işğal edib verib ona. Ömürlükdə onları orada təmin etməlidir. Artıq qərb siyasəti yönətdiyinə görə Rusiyanın burada demək olar ki, müttəfiqlikdən itirdi. Azərbaycan ki, qəti şəkildə Qarabağda qələbə çalması artıq Paşinyan bir mənalı şəkildə Ermənistanı Qərbə doğru aparır, yəni NATO-nu arxasına alaraq Azərbaycana qalib gəlməyi planlaşdırır. Yəni bütün gedilən oyun budur ki, Ermənistan artıq Rusiyanın müttəfiqliyindən imtina edib, konkret olaraq Qərbi özünə müttəfiq seçibdir. Ona görə də Amerikada Qərbdə bütün variantlara əl atır ki, Azərbaycandan istifadə eləsin. Yəni Ermənistanın Xəzərə çıxışı yoxdur ki, Ermənistan konkret olaraq dörd tərəfdən Türk dünyası ilə İran götürsə, İran da Türk dünyasıdır da. Hətta Gürcüstan ərazisində də Azərbaycan türkləridir. Yəni mühasirədədir. Yəni ən əsas həss edici Azərbaycan vasitəsilə Orta Asiya ilə bütün Rusiyanı şey almaq. Yəni orada Aristotel nəzəriyyəsi var da, yəni ağ, qara, mənfi, müsbət, dost, düşmən, yenə deyim, bəyək fikrimi izah elədim ki, yəni Rusların da məntiqi var, kim bizimlə deyilsə bizə düşməndir. Ya bizimlənsə, ya bizə. Ancaq qeyri-səlis məntiqdə ağla qaranın arasında 100 dənə çalar var. Dost var, yaxın dost var, düşmən var, qatı düşmən var. Yəni burada qeyri-səlis məntiq bu dəqiqə işləyir. Yəni Azərbaycan bizim tutduğumuz əsas xətt doğru xətt odur ki, bu günlər baxmayaraq Türkiyə NATO-nun üzvüdür. Ancaq görürsən Rusiya ilə də münasibətlərini pozmur. Ukrayna ilə iki müharibə aparan ölkənin Ukrayna da Türkiyə ilə əməkdaşlıq eləyir, Rusiya da Türkiyə ilə əməkdaşlıq eləyir. Yəni biz həmin qeyri-səlis məntiqə əsaslanaraq siyasət aparmalıyıq. Nə qərbə qarşı düşmənçilik, biz tərəf tutmalı deyilik. Qərb ilə də öz milli maraqlarımızı uyğunlaşdırmalıyıq, Rusiya ilə də biz öz milli maraqlarımızı uyğunlaşdırmalıyıq. Nə Rusiya qarşı olmalı deyilik, nə Qərbə qarşı olmalı deyirik. Biz öz milli maraqlarımızı təkrar edirik. Qərb ilə də, Rusiya ilə də, Çin ilə də, bütün dünya ilə də öz milli maraqlarımızı uyğunlaşdırmalıyıq. Yəni inandırmalıyıq. Bəzən burada çıxa bilər, Qərbə qarşı az qalırlar savaş açarlar və yaxud da müəyyən bir hissəsi Rusun o 5-ci kolonada Azərbaycanı az istəyir ki, Rusiyanın yedəyində göstərsin. Rusiya ilə müttəfiq faktiki olaraq Rusiya bizim əsirlərlə başımıza bəlalar açır. İndi qonşu dövlətdir. Biz təkrar edirəm, nə Rusiya ilə mən düşmənçiliyin tərəfdarı deyiləm, nə Rusiyadan bizə müttəfiq ola bilməz. Biz öz milli maraqlarımızı uyğun hərəkət eləməliyik. Və qərb də bugünkü vəziyyətdə də, elmdə, texnologiyada qərbdədir. Biz qərbdən də özümüzü təcrid edə bilmərik. Biz Amerika ilə, Avropa ilə münasibətlərimizi kəsə bilmərik. Yəni bu yanlış bir siyasətdir. Ona görə biz mövqe tutmalı deyilik. Biz əncə tutacağımız yeganə mövqeyik. Birlik nümayiş elə Türkiyədir, Pakistandır, Türk dünyasıdır.
Yəni bizim arxalanacağımız təbii müttəfiqliyimiz, təbii müttəfiqimiz bu ölkədir, bölgədir. Ancaq biz təkrirəm, Qərblə də, Rusiya ilə də, Çin ilə də, Hindistanla da, bu dünyanın böyük gücləri ilə də milli maraqlarımızı əsas götürərək siyasət yürütməliyik. Və bu savaşda Türkiyə NATO-nun üzvü olduğu halda belə, yəni bir mənalı şəkildə qərbdən Rusiya qarşı savaşda iştirak eləmir. Burada barışdırıcı mövqe tutur. Və Azərbaycan da bu nöqtəyi nəzərindən siyasəti doğrudur, düzgündür. Yəni nə Rusiyanın... Yəni Türkiyəyə yanaşı addım atır. Bəli, yanaşı addım atır. Və Azərbaycan xarici siyasətində bu doğrudur. Bəli. Bu gəlişin əsas məqsədi təkrir edirəm. Mən hesab edirəm ki, çalışacaqlar ki, Azərbaycan da Rusiya qarşı bloka qoşsunlar. Bu bizim bugünkü səviyyədə milli maraqlarımıza xidmət eləmir. Bizim Zəngəzər problemimiz var. Bizim Güney Azərbaycan problemimiz var. Ona görə də biz Türkiyə ilə, Çin-Çinə, Türk dünyası ilə və bir də Pakistanla. Yəni, müttəqillik çərçivəsində işimizi elə qurmalıyıq ki, nə Rusiya istəsə bizə zərər verə bilməsin, nə Qərb bizə istəsə də zərər verə bilməsin. Yəni, bir mənalı şəkildə bilin ki, təbiətin o qanunu var, gücsüzsənsə səni yiyəcəklər. Yəni, zəifsənsə səni udacaqlar. Yəni, zəif olmayacaqsan, güclü olacaqsan, öz əyağı üstündə durmağı bacaracaqsan. Bu da tək başına, mən bunu dəfələrlə səsləndirirəm, xüsusi şəkildə vurğuluyuram ki, bax, Türk dünyasında yeganə bölgədir ki, Türkiyə müstəmləkə görməyib. Qalan bütün Türk dünyası 200 ildir müstəmləkə altında inildir. Hətta Türkiyə, bugünkü Türkiyə tək başına, 10 dəfə də bugünkündən qüdrətli olsa, dünyanın bu imperialist güclərinin qarşısında öz milli maraqlarını qoruyub saxlaya bilməz. Türk dünyasından, ondan Türkiyədən sonra ən böyük əraziyə, ən böyük əhaliyə məlük Azərbaycandır, vahid Azərbaycan. Yəni, Şimal Azərbaycanı nəzərdə tuturam. Yəni, güneyli, quzeyli Azərbaycan ərazi baxımından da dünyanın ən böyük zəngin ərazisinə malikdir Türkiyə, əhali baxımından da. Yəni, biz də güneyli, quzeyli belə vahid Azərbaycan yenə dünyanın imperialist gücləri arasında tək başına öz milli maraqlarımızı qoruya bilmərik. Ya Rusiya yem olacaq, ya Qərbə yem olacaq. Ancaq Türk dünyası ona görə Turan bütün Türk dünyasının ortaq qırmızı almasıdır. Yəni Turancılıq, Türkçülük məfkurəsi ilə silahlanmalıyıq. Və bu bizim ortası bir anlıq təsəvvür eləyin ki, o şey, Türk dünyası götürəndə 250 milyon minimumda 300 milyona yaxşı Rusiyanın 140 milyon əhalisi var. Onda az qalır, heç 100 milyon Rus yoxdur. Ancaq 100 milyon Rus yoxdur ki, ancaq Türk dünyası 250-300 milyon Türk dünyası bir araya gəlib, doğru düzgün siyasət aparsa, ortaq birinci növbədə vacibdir ortaq əlifba, ikinci mütləq ədəbi dil, ortaq ədəbi dil, ondan sonra ortaq pul vahidi, ortaq ordu. Yəni bu sistem qurulsa, bizim bütün dünya bizimlə hesablaşmaq məcburiyyətindədir. Qərbdə, Çində, Rusiyada. Ona görə də biz bu xətti tutub, bu xəttin üzrünə inkişaf eləməliyik. Bu xətt uğrunda getməliyik biz. Aydındır, mən sizə çox təşəkkür edirəm Nemət bəy. Bugün studiyamızda bizimlə bərabər regionda və dünyada baş verən ən son prosesləri müzakirə etməyə çalışdıq. Yenə də gələcəklə bağlı müəyyən təhlillərimiz oldu, proqnozlarımız oldu. İnşallah ki, yenə də müzakirələrimiz olacaq. Danışacağımız ən çox mövzular var. Bugün bizimlə bərabər olduğunuz üçün bir daha təşəkkür edirəm. Sağ olun, mən də təşəkkür edirəm. Belə, dəyərli Media Türk TV izləyiciləri, gündəm masada verilişinin bu saat olan, bugün olan buraxılışı sona çatır. Ən sonda isə ənənəvi müraciətimizi bilirsiniz. Mütləq sol tərəfdə bəyənmə, sağ tərəfdə isə kanalımıza abunə olun işarəsinin üzərinə toxunmağı unutmayın. Bugünlük bu qədər. Sabah növbəti buraxılışlarla yenidən qarşınızda olacaq. Astara və Lirik dağlarının məhsulu olan təbii bal, min bir dərdin dərmanıdır. Ekrandakı nömrələr ilə əlaqə saxlayın. Möcüzəli faydaları olan bu balı evinizə gətirək. 3 kiloqram alana 1 kiloqram hədiyyə. Çatdırılma pulsuzdur.